Göygöldə qaynata kürəkənli və onun qardaşını bıçaqlayıb. Hadisə rayonun Yeni Qızılca kəndinə qeydə alınıb. Kənd sakinləri 1991-ci il təvəllüdlü Rövşən Əlioğlu Orucov və 1998-ci il təvəllüdlü Mehman İlyasoğlu Orucov çoxsaylı bıçaq xəsarətləri alıblar. Məlumata görə bıçaqlanan Rövşən Orucovun övladının 1-ci sinifə getməsi üçün təşkil olunan məclisdə qohumlar arasında mübahisə düşüb. Mübahisəyə səbəb isə Rövşən Orucovun ünvanına nalayiq ifadələrin işlədilməsi olub. Bundan sonra iki əmioğulları bıçaqlanıb. Araşdırma zamanı məlum olub ki, hadisəni Rövşən Orucovun qaynatası Çingiz Həsənov törədib. Zərər çəkənlərin yaxınları bildiriblər ki, iki nəfərə bıçaqla xəsarət yetirən şəxs hadisə vaxtı sərxoş olub. O da məlum olub ki, baş verən xoşagəlməz hadisə ilk dəfə yaşanmır. Xəsarət alan Rövşən Orucov artıq ikinci dəfədir ki, qaynatası tərəfindən bıçaqlanıb. Eşdiyimə görə içiblər, uşağına xeyir şeyləyib. Onu da gəlib çörəyini yiyib özündə bıçaq. Bayışlı oğludur, həm əmzadə düşürlər, həm də ki, kürəkənidir. Hər iki yaralı Gəncə Şəhər Birləşmiş Xəstəxanasının tabiliyində Zülfüqar Məmmədov adına xəstəxanaya yerləşdiriliblər. Yaralılara dərhal tibbi yardım göstərilib. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Xəstəxanamıza axşam saatlarında bıçaqlaba ilə iki xəstə daxil olmuşdur. Xəstələri müayinə etdik, hər ikisinin sahət nahiyələrində kəsilmiş, deşilmiş yaraları vardır. Xəstələri müayinə etdikdən sonra hal-hazırda birini burada saxladıq, müalicə edirik, o birini isə Abbasad adına xəstəxanaya göndərdik. Qeyd edək ki, bıçaqlanan Rövşən Orucovun 2 az yaşlı övladı var. Qohumların arasında baş verən mübahisə zamanı əmioğullarını bıçaqlayan Çingiz Həsənov da gözündən xəsarət alıb. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Çingiz Həsənov polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.